Gelin kızlar, gelin. Otur. Ana, necəsiz, yaxşısız? Mən sizdən bir şey soruşmaq istəyirdim. Soruş qızım, nə olub? Lalə ilə bir yerə gəzməyə getsəm olar. Niyə? Hər şey yaxşıdır. Yenə nəsə narahat görünürsən. Uşağıma görə narahatam, anacan. Gedib onu görüb gəlmək istəyirəm, olar? Hə, nəvəmi deyirsən? Xahiş eləyirəm, tez qayıdacam. Bilmirəm niyə, ürəyim yaman narahatdır. Sən çalış, pis şeylər haqda fikirləşmə, gəlin. Yaxşı, anacan, amma onu görməyənə kimi sakitləşməyəcəm. Xahiş eləyirəm, mənə icazə verin. Mən icazə verəcəm. Amma sən də gedib yenə Dilnazla dalaşma. Əl şirin əlindən qutara bilmərəm. Niyə ona icazə verdin deyib məndən dalaşacaq? Yox, anacan, heç kimlə dalaşmayacam. Uşağımı görüb qayıdacam. Hə, xala, mən yanında olacam. Belə bir şeyə imkan verməyəcəm, narahat olmayın. Yaxşı, amma ehtiyatla gedin gəlin, yaxşı? Oldu. Yaxşı, anacan. Qızım, bir şey yadında saxla, unutma. Uşaq indi olarındı. Olan artıq oldu. Yenidən davadalaşa başlama. Başa düşdün? Artıq buna öyrəşməlisən. Yaxşı, oldu, ana. Başa düşdüm. Tez qayıdın, yaxşı? Hı-hı. Narahat olmayayım. Tez qayıdacaq. Niyə xəstəxanaya getmişdin? Səbəbini dedim. Eyni sözü eşitməkdən yorulmadın, hə? Bəs sən? Mənim həyatımı, rahatlığımı məhv eləməkdən yorulmadın? Mənim sənlə işim yoxdur. Mənim öz həyatım var. Yaxşı, onda get öz həyatını yaşa. Mənim həyatıma qarışma. Sənə dedim axı, sənlə işim yoxdur. Məni yalnız oğlum maraqlandırır. Ay Allah, deyəsən sənlə mənim problemlərim ömür boyu bitməyəcək. Gülnarə, mən problem axtarmıram, sadəcə sən başa düşmürsən. Başa düşmürəm, niyə uşaq onlara verdin axı, hə? Mən buna məcbur oldum. Yox, məcbur olmadın. O sənin uşağındır. Heç kim səni məcbur eləyə bilməzdi. Qulaq as. Mən artıq bu sözlərdən bezmişəm. Bütün bunlar mənim üçün də asan deyil, başa düş. Qalib, gəl ciddi danışaq. Yaxşı, neyniyim ki, məni rahat buraxasan? Uşağı onlardan geri al. Bax, onda səni ümumiyyətlə narahat eləməyəcəm. Bu mümkün deyil. Yaxşı, onda bunu özüm eləyərəm. Eləyə bilməzsən. Niyə eləyə bilmirəm ki? Sənəm onu qəbul eləməyəcək. Sən sənəmi fikirləşmə, o mənim problemimdir. Özüm əll eləyəcəm. Əgər sən uşağı onların əlindən almaq istəsən, Əlişir hər şeydən xəbər tutacaq. Təsəvvür eləyirsən, sonra mənim vəziyyətim necə olacaq? Yaxşı, onda mən neynəməliyəm? Hı? Uşağımı o axmaqlara verməliyəm? Onlar düzənməli adam olsaydılar, heç nə deməzdim. Amma əsl axmaq kütbeyinin biridirlər. Balaca bir uşağı da baxa bilmirlər, görmürsən? Xahiş eləyirəm, qalib. Onsuz da indi mənim problemlərim kifayət qədər çoxdur. Heç olmasa sən yeni problem yaratma. Sənə bir də deyirəm, mənim sənlə, ümumiyyətlə işim yoxdur, Gülnarə. Bildin? Amma uşağı o axmaqların əlində qoymayacam. Başa düşdün? Hələ sağ oldu ki, Əlişirə heç nə deməmişəm. Əslində, hər şeyə görə sən günahkarsan. Mən? Sən həyatımı məhv elədin. O qədər itkilər, o qədər əzablardan sonra yenə də həyatımı məhv eləmək istəyirsən. Hələ bir gözlərimə baxıb deyirsən ki, səndən heç bir işim yoxdur. Mən səni izah eləyə bilmirəm, Gülnarə. Mən səni başa düşdüm. Deyirsən ki, uşağı onlardan almasam, məni rahat buraxmayacaqsan, düzdür? Düz başa düşmüsən. Bax, indi düz başa düşdün, Allah aşkına. Yaxşı, mən uşağı onlardan alacam. Amma mənə biraz vaxt lazımdır, səbr eləməlisən. Nə qədər vaxt lazımdır? Bilmirəm. Lənət şeytana, bilmirəm. Hə, yaxşı, oldu. Gözləyəcəm. Amma əgər bacarmasan, mən dediyimi eləyəcəm. Başa düşdün?